Mingəçevirdə 10-cu sinif şagirdi vəfat edib. Mingəçevir şəhər 6 saylı tam orta məktəbin şagirdi Məmmədli Fatimə Bəxtiyar qızı dünyasını dəyişib. Şagirdin ölüm səbəbi açıqlanmayıb. Avtobuslarda gediş pulsuz olacaq. Yeni ildə yanvarın 1-dən etibarən İspaniyada avtobuslar pulsuz fəaliyyət göstərəcək. Azerforum.com xəbər verir ki, xüsusi gediş kartına sahib olacaq sərnişinlər avtobuslarla uzaq məsafələrə pulsuz səyahat edə biləcəklər. Yayla məlumatda qeyd olunur ki, ümumilikdə 79 avtobus marşrutu pulsuz işləyəcək.